Bu dünyanın əzabı çox, haqqından haqq hesabı çox. Qoyunundan qəssabı çox, qoyun olmaq çətin şeymiş. Boynundan çatı sallanıb, bir çəngə otu allanıb, yiyib kökəlib dadlanıb, qoyun olmaq çətin şeymiş. Kötüklər qaralan yerdə, bıçaqlar can olan yerdə, çobanlar qurd olan yerdə, qoyun olmaq çətin şeymiş. İt olub hürmədi yaya, yıxdı bizi abır həya, qoyun olmaya olmaya, qoyun olmaq çətin şeymiş.